أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم. Salam, əziz və dəyərli Quran tələbələri. Biz bu günlərim sizin ilə birlikdə hərəkəli hərfləri, birinci yazılışın, ortada yazılışın, axırda alınan söz haqqında və ən axırda oxşar hərflərin fərqli oxunuşu haqqında öyrənəcəyik. Xa, lə, qa. Qalın xa hərfi, incə lə, sonra yenə qalın qaf hərfidir. Yəni burada biz qalın hərflə, incə hərflərin fərqliliyini hiss etdirməliyik. Xa, lə, qa. Birinci başda sərbəst forması, sonra ortada necə birləşmə forması ayrı-ayrı göstərilib və axırda qısaldılmış birləşmiş formasıdır. Sonra həkəmə. Burada boğaz hərfidir, hə hərfi, kəmə incə hərflərdir. Həkəmə. Yenə birinci sərbəst formasıdır. Ortada birləşmə formasını ayrı-ayrı göstəriblər. Sonra isə yenə qısaldılmış həkəmə sözü birləşmiş formada, qısa formada həkəmə sözü verilmişdir. Hə boğaz hərfidir, kə incə, mə də incə hərfdir. Həkəmə. Həkəmə. Ortada göstərilmişdir yenə ayrı-ayrılıqda. Həkəmə. Sonraki sözə baxaq. Burada da yenə birinci sərbəst forması verilmişdir. Amma burada əlifin üzərində həmzə verilmişdir. Yəni həmzənin üzərində olan hərəkəni oxumalı olacaq. Nə, şə, ə. Yəni baxın, əlif burada oxunmur. Üzərində həmzə vardır. Həmzənin üstündə isə fəthə hərəkəsi vardır. Nə, şə, ə. Baxın, birinci sərbəst forma, ikinci ortada, əvvəldə və ortada hərflərin yazılış qaydasıdır və axırda qısa birləşmiş formasıdır. Nəşəə. Sonra hə, doğra. Yenə sərbəst qayda birinci, sonra yazılışı ayrı-ayrılıqda göstərilib və axırda qısaldılmış birləşmiş formasıdır. Hədəra. Sonra gəalə. Baxın, burada boğaz hərfi vardır ortada. Yəni bunun üzərində çox çalışmalıyıq ki, boğaz hərfini düzgün tələffüz edə bilək. Gəalə. Gəalə. Yenə birinci sərbəst forması, sonra birləşmiş formasının ayrı-ayrılıqda göstərilməsidir. Axırda isə birləşmiş formada qısaldılmış formasıdır. Gəalə. Sonra məsəkə. Yenə birinci sərbəst formada yazılıb, ikinci ayrı-ayrılıqda birləşmiş forması göstərilmişdir. Üçüncüdə isə qısaldılmış birləşmiş forması göstərilmişdir. Məsəkə. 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 Yenə burada da birinci sözdə məsəkə idi və ikinci sözdə isə kətəbə. Kətəbə. Birinci sərbəst forması, ikinci ayrı-ayrılıqda birləşmiş forması göstərilməsidir. Üçüncü isə yenə qısaldılmış formada kətəbə sözü göstərilmişdir. Nəhəcə. Birinci sərbəst forması yenə, ikinci ayrı-ayrılıqda birləşmiş forması göstərilmişdir. Üçüncüdə isə qısaldılmış formada söz birləşməsi göstərilmişdir. Sonra rəcəə. Baxın, burada da yenə boğaz hərfi vardır. Rəcəə. Rəcəə. Sonra birinci sərbəst formasıdır. Sonra yenə ayrı-ayrılıqda birləşmə forması göstərilmişdir və sonda qısaldılmış söz birləşməsi göstərilmişdir. Rəcəə. Növbəti sözlər isə başqa-başqa sözlərdir. Hər birini ayrı-ayrı oxumaqda çalışaq. Kərihə, həsibə, binnəfəsi. Baxın, burada sə hərfi pərtədir. Binnəfəsi. Alimə, boğaz hərfidir, ayn hərfi. Alimə.
Nəşə, şə, sonra əlif, əlifin aşağısında həmzə, sonra isə kəsra. Yəni biz bilirik ki, hərəkələrdə fəthə olanda əlifin üzərində həmzə olur və üzərində fəthə işarəsi olur. Amma kəsrada isə əlifdən aşağıda həmzə olur və kəsrə olur. Yəşəi, ləğibə. Baxın, burada boğaz hərfi vardır. Ləğibə. Fəhimə. Həfizə. Baxın, burada hə boğaz hərfidir, fə incə hərfdir, zə pərtək, həm də qalın hərfdir. Həfizə. Qalınlığı həmişə yadda saxlayaq və düzgün səsləndirək. Növbəti söz ta qalın hərfdir, mi incə, ayn hərfi ə. Ta, mi, ə. Ta, mi, ə. Nə, dı, cə. Nə, dı, cə. Bə, qiyyə, bəqiyyə. Rakibə, rakibə. Hə, zinə, həzinə. Acilə, acilə. Əzinə, əzinə. Nədimə, nədimə. Aşiqa, aşiqa. Aşiqa. Həbita, həbita. Lisiqali, lisiqali. Rağibə, rağibə. Xatifə, xatifə. Bəxilə, bəxilə. Əbəti, əbəti. Rahimə, rahimə. Rahimə. İndi isə oxşar hərflərin fərqlərinə baxaq. Tə və ta hərf verilmişdir. Tə incə hərf, ta isə qalın hərfdir. Və söz içərisində oxunuşuna baxaq. Bətira. İncə hərfdə belə oxunur. Bətira. Qalın hərfdə isə bətugira. Baxın. Bətugira. Dəl hərfi ilə dad hərfinin oxşar olduğu üçün fərqləri göstərilmişdir. Radəə. Qalın dad hərfində isə radəə, radəə. İncə hərfdə radəə. Qalın hərfdə isə radəə səsləndirilmişdir. Qalın və incə hərfləri düzgün səsləndirəndə düzgün oxumuş olaraq. İndi isə sin və pərtək T hərfinin fərqinə baxaq. Bizdə deyilən S hərfi və pərtək F hərfi. Ləbisə, ləbisə fərqlərə baxın. Bunları həmişə düzgün oxumağa riayət edək. Ləbisə, ləbisə. Növbəti hərfi isə yenə sin hərfi, indi isə sad hərfi ilə fərqliyinə baxaq. Sin hərfi incə hərf, sad hərfi isə qalın hərfdir. Oxunuşuna baxaq. Səidə, saədə. Baxın. Səidə, saədə. Qalın sad hərfi öz qalınlığını saxlayaraq öz səsini verməlidir. Yadda saxlayaq. İki pərtək, biri incə, biri qalın olan zəl və zo hərfinin fərqinə baxaq. Həziyə. Baxın burada həziyə. İkincidə isə həziyə. Fərqlərə baxaq. Həziyə, həziyə. Sağ olun, dərsimiz bura qədər, gələn dərslərə qədər. Bizə tək Allah yetər. Hər biriniz Allahın nəzərində olasınız.